İmmunohistokimiya nədir? Bəzi toxumalar vardır ki, onlardan hazırlanan histolojik kəsitlərdə hüceyrələrin genezisinin araşdırılması və bu hüceyrələrin atipik mi, normal hüceyrələr mi və yaxud da şiş mi, bədxassəli mi, xoşxassəli olduğunu müəyyən eləmək üçün immunohistokimiya deyilən boyama sistemindən istifadə edirik. Bəzi şiş xəstəliklərində, xərçəng tiplərində, süd vəzi xərçənglərində hətta immunohistokimiya dediyimiz hormonal reseptorların incələnməsi görülür. Bəs bu immunohistokimiya necə istifadə olunur? Öncədən kəsilmiş toxumalarda pozitiv şüşələr dediyimiz o şüşələrə toxumalar yapışdırıldıqdan sonra immunohistokimiya cihazında boyama sistemi ilə tümör olsun istər olmasın həmin hüceyrələrin genezisinin araşdırılmasında, alt tipləndirilməsində istifadə edirik və daha sonra boyanmış şəkildə qarşımıza gəlir. Mikroskopda baxıb bunun bədxassəli mi, xoşxassəli mi və yaxud da bədxassəli isə hansı bədxassəli xərçəng olduğunu müəyyən edirik.